Aygün Şükürova və megastar Tarkan. Bu iki məşhurun ortaq cəhəti nədir? Bizlərdə Tarkandır ki, istəyirəm belə olsunlar sənətçilərimiz. Yolla, yolla kaderim yolla, acıları bana yolla, ne de olsa dert bana sarayım ya ben, vur ya, lafıma olur vur ya. Efirlərdə gec-gec görünən müğənni Aygün Şükürova özünə görün necə bəraət qazandırdı. Çox istəyərdim ki, tamaşaçı deməsin ki, hansı kanal açırıqsa Aygündü bezdiyi onun əlindən. Yenə də özləsinlər, bunu qoruyacam yenə də. O, bu şov siyasətini Türkiyənin megastarı Tarkanla müqayisə etdi. Türklərdə Tarkandır ki, həsrətlə baxırlar. İndi özüm ona tay tutmuram, amma yəni demək istəyirəm ki, aha, Tarkanın adı gələndə hansı ver, Tarkan hansı verilişə çıxıb, belə mümkün deyil. Biri sən, biri bən, iki damla yaşatdım gözlərimdə. Aygün hətta efirlərdən düşməyən, efir sevdası ilə alışıb yanan həmkarlarını tarkanlaşmağa çağırdı. İstəyirəm belə olsunlar sənətçilərimiz. Biliriz, bu səviyyədə olsunlar ki, axtarsınlar onları. Cuba, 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 cuba da cuba, cuba. Aracana bas, bas, sabaha qadar. Başı gözəl ailəsi və evladlarına qarşın Aygün uzun müddətdir şov meydanından kənar düşdü. 9 ildir, maşallah və şükürlər olsun ailəm, 3 övladım, həyat yoldaşım, işim. Baxıram ki, bacarıram, həm bunu bacarıram, həm bunu. Biraz işdə, biraz gördüyünüz ki, uşaqlara baş qarışdığına görə işimə tam vaxt ayıra bilməmişdim. Amma çox şükürlər olsun, artıq qızım da böyüyüb. Səhnə üçün ürəyinə qədər döyünsə də, Şükürova sənətini ailəsinə qurban vermədi. Bəziləri var ki, dözə bilmirlər, ailəni dağıdırlar. Bəziləri də var ki, deyir ki, hər şey qurban olsun mənim ailəmə. Onun bu sözləri kiminin alqışına, kiminin isə tənqidinə tuş gələcək. Heç bir qüvvə ailəni dağıda bilməz. Heç bir qüvvə. Bu həyatda heç bir qüvvə sevən, güclü, necə deyim, müqəddəs sandığım ailəni dağıda bilməz. Məşhur xanım bugünə qədər demədiklərini etiraf etdi. Türkiyədə olanda mənə dedilər ki, yəni ki, düzgünlük danışaq ki, belə bir səs görməmişik. Bu səs dağları, necə deyim, dələr keçər. Yəni, belə bir güclü bir səs yoxdur. Üzümə deyirdilər bunu. Belə güclü bir səs də, dünyaya meydan oxuyan bir səs də, sənətçi də olsan, dünyaya meydan oxuyan bir səs də, sənətçi də olsan, yenə də mən ailəyə heç vaxt dəyişmərəm, heç bir zaman. Rejissor Kənan MM-lə qurduğu ailəsini qoruyub saxlamaq üçün Aygün Şükürova hətta səhnəni tərk eləməyə belə gözə aldı. Bugün şəxsən mənim həyat yoldaşım mənə qadağa qoysa sənətə, desə ki, oxumursan istəmirəm, ürəyim istəmir. Mən hər şeyi qurban verərəm ona, çünki o istəmir. Mənim üçün də bu həyatda ən müqəddəs, ən gözəl ailəmdir, həyat yoldaşım da ailəmin başçısıdır. Görünür, bu qurbanlara heç ehtiyac da yoxdur. Çünki Kənan o qədər alicənab, o qədər saf ailəsini sevən, ondan sonra qəlbi o qədər təmizdir ki, o heç bir zaman, o həmişə deyir ki, qəfəsdə saxlamaq olmaz. Yəni, o quş qəfəsdə necə ürək, bülbülün ürəyi partlayır. Mütləq buraxmaq lazımdır qəfəsdə. Qəfəsdə saxlamaq mümkün deyil. Axı, bu insandır, mən insanam. Gözümdə yaş gülə gülə, ayrılıqda gəl dedilə, tərk eləmə gülə gülə, gedirsənsə belə getmə. Şovbiznes üzündən yaşanan boşanmaları görüb Aygün dil-dil ötdü. Dar düşüncəli insan olmaq lazım deyil ən azından. Dar düşüncə. Dar düşüncə olan insanların ailəsində bu problemlər baş verir. Bilmirlər ki, nədən pozurlar bunu, nədən yaradırlar bu problemi. Namuslu, qeyrətli, saf, ağıllı bir qadın da, kişi də heç bir zaman yolunu aza bilməz, heç bir zaman bir problemlə üzləşə bilməz.
ATV Magazin onlarlaya geç gəlib, amma güclü açıqlamalar edən Aygün Şükürovadan bu həftəlik bu qədər.